muhteşem vinil programı. Musiqili eğlenceli, ulduzlu bir gecə. Əziz rəislər və onun çoxlu-çoxlu qonaqları, sizə qurban olum. Hədi dəqiqiyyəm da. Əziz şəhərimizin gözəl xanımları və onların çoxlu-çoxlu rəqibələri. Sizi dekabrın 31-i Bakı Əyləncə Mərkəzinin Lido zalında yeni yemişməyə dəvət edirik. Möhtəşəm bir şov proqramla sizləri göstərik. Gəlin! Yeni il Flamingo Palazzo'da möhtəşəm və çox fərqli olacaq. Türk, İran, Azərbaycan musiqiləri ilə rəngarəng bir gecə. Əziz Bakılılar və Bakımızın qonaqları, əgər siz də yeni il gecəsini unudulmaz qeyd etmək istəyirsinizsə, o zaman sizləri 31 dekabr saat 20:00-da Rich Palace-a dəvət edirik. Dekabr ayının 31-i Dünya Azərbaycanlılarının Həmrəylik günü və yeni il münasibəti ilə Niagara restoranında Mən Azər axşamın aparıcılıq etdiyi möhtəşəm yeni il konsertinə hər kəs dəvətlidir.